Hindistan. Gupta sülaləsinin hakimiyyəti. Gupta sülaləsi 320-590-cı illər arasında hakimiyyətdə olmuşdu. 4-5-ci əsrlər Gupta sülaləsinin çiçəkləndiyi dövr Hindistanın qızıl əsri adlanırdı. Hindistan qızıl əsrində idarəçilikdə və vergi toplanmasında qayda-qanun yaradılmışdı. Sabitlik hökm sürmüş, paytaxt Pataliputrada saray və məbədlər tikilmişdi. Gupta padşahları yaxın adamlarına, döyüşçülərə və məbədlərə torpaq paylardılar. Belə torpaqları icmacı kəndlilər əkib becərirdilər. Azad adamların qula çevrilməsi məhdudlaşdırılmış, qullara öz təsərrüfatlarını qurmaq imkanı verilmişdi. Bu, Hindistanda feodal münasibətlərinin yarandığını göstərirdi. 510-cu ildə Axunlar Hindistanın şimalını ələ keçirdilər. Gupta hökmdarları Axunlardan asılı vəziyyətə düşdü. Sonra Hunlar ölkədən qovulsa da Gupta dövləti xeyli zəiflədi. 6-cı əsrin sonlarında Gupta padşahlığı süqut etdi. Hindistan müstəqil dövlət qurumlarına parçalandı. Hindistanda 6-13-cü əsrləri əhatə edən feodal dağınıqlığı dövrü başladı. Kasta sistemi ölkənin çox millətli olması və müxtəlif dini etiqadların mövcudluğu feodal dağınıqlığını gücləndirirdi. Dövlət qurumlarının başçıları olan racələr hərbi xidmət əvəzində torpağı kəndlərlə birlikdə yaxın adamlarına irsən torpaq kimi paylayırdılar. Kəndlər tövcü vergisi ödəyir və müxtəlif mükəlləfiyyətlər daşıyırdılar. Hindistana parça, ədviyyat, boyalar və zərgərlik əşyaları almaq üçün Çindən, Afrikadan, Ərəbistandan tacirlər gəlirdilər. Hindistanla ticarətdə əsas rol oynayan ərəb tacirlərinin Hindistan limanlarında daimi məskənləri var idi. Bu dövrdə Avropa səyyahları nadir hallarda Hindistana gəlib çıxa bilirdilər. 606-cı ildə Xarşa tərəfindən Xarşa dövləti yaradıldı. Bu dövlət 606-646-cı illərdə hakimiyyətdə olmuşdu. Xarşa dövlətinin hakimiyyəti dövründə Bengaliya və Arisa Xarşa dövlətinin tabeliyinə keçmişdi. Gupta dövlət kimi feodal dövlət idi, lakin Gupta padşahlığından fərqli olaraq Xarşa dövlətində idarəçilik vasallar vasitəsilə həyata keçirilirdi. Xarşanın ölümündən sonra dövlət dağılmışdı. Ərəblərin və Qəznəvlərin Hindistana yürüşləri 8-ci əsrin əvvəlində 70-ədək bir-birinə ilə vuruşan xırda hakimlərin mövcud olması yad ellərin Hindistanın işğal etməsinə şərait yaradırdı. 8-ci əsrin əvvəlində Hindistan ərəblərin yürüşünə məruz qalmışdı. Ərəblərin Hindistan hücumu nəticəsində 712-ci ildə ərəblər Hind çayı vadisini tutdular. Hindistanın şimal-qərbi xilafətin ağalığı altına düşdü. Hindistanın qərbində ərəb əmirləri tərəfindən idarə edilən Mənsurə və Multan müsəlman əmirləri yaradılmışdı. Ərəblərin dövründə Hindistana yerli əhalidən torpaq və can vergisi alınırdı. Məhkəmə işlərinə qazılar baxırdı. İlk yürüşlər zamanı Hind məbədlərini dağıdan ərəblər sonradan yerli dinlərə, adət və ənənələrə hörmətlə yanaşdı. Ərəb sərkərdəsi kilsələri, yəhudi sinagoqları və atəşpərəsinin ibadətkarları kimi Hind məbədlərinin toxunulmaz olması haqqında sərəncam da vermişdi. Bundan sonra Sind əhalisinin bir hissəsi könüllü şəkildə İslamı qəbul etdilər. 11-ci əsrin əvvəllərində Qəznəvi hökmdarı Sultan Mahmudun Hindistana 17 dəfə yürüşləri baş verdi. Bu yürüşlərin nəticəsində Pəncab, Kəşmir, Quzarat əyalətləri Qəznəvlərin tərkibinə qatıldı.
Hindistanın şimalında türk müsəlman əhalinin məskunlaşması və İslam dininin yayılması gücləndi. Dehli Sultanlığı 12-ci əsrdə türk tayfaları Hindistan ərazilərinə aramsız yürüşlər nəticəsində 1206-cı ildə türk qulamı olan Qütbəddin Naybəş Dehli Sultanlığını yaratdı. Bu sultanlıq 1256-1526-cı illərdə hakimiyyətdə olmuşdu. Qütbəddin Aybək Qütbəddin Aybəkin dövründə Hindistanda möhkəmlənmək üçün İslamın və türk dilinin yayılmasına çalışdı. Türk dilini bilməyən məmurları bu dili öyrənməyə məcbur etdi. Dehli Sultanlığı Hindistan ərazisində müsəlman türklərin yaratdığı ilk ən böyük dövlət idi. Bütün şimali Hindistanın sultanlığa tabi edilməsi Dehli sultanlığına Çingiz xanın məğlub edilməz əsgərlərinin ilk yürüşlərinə qarşı müqavimət göstərmək üçün şərait yaratmışdı. Dehli Sultanlığında hərbi hakimiyyət türklərə, dini və inzibati hakimiyyət isə tacik və farslara məxsus idi. Şəmsəddin Eltutmuş xanın hakimiyyətə gəlməsi ilə Dehli Sultanlığında Şəmsiyyə sülaləsinin hakimiyyəti başladı. Eltutmuş xan Pəncabın, Multan və Lahor ərazilərini işğal etdi. Qəzniyə qədər olan ərazilər dövlətə birləşdirildi. Eltutmuş xandan sonra hakimiyyətə qızı Raziyə Sultan gəldi. Əlaəddin İlcinin hakimiyyəti dövründə Dehli Sultanlığı öz qüdrətinin zirvəsinə çatmışdı. Əlaəddin İlcinin hakimiyyət dövrünün əvvəlində Monqol yürüşlərinin güclənməsinə baxmayaraq hakimiyyətin sonuna yaxın sultanlıq bütün Hindistanı əhatə edirdi. Əlaəddin İlci güclü ordu və xəzinə yaratmaq üçün islahatlar keçirdi. Həmin islahatlara əsasən zəmindarlara verilən iqta əvəzinə xəzinədən maaş paylandı. Keçmiş sahiblərin əlindən alınan torpaqlar dövlət torpaqları fonduna daxil edildi və kəndlərə icraya verildi. Əlaəddin İlcinin islahatları nəticəsində ordunun ehtiyaclarını ödəmək və böyük qida etirdləri yaratmaq üçün şərait yarandı. Lakin 1316-cı ildə Əlaəddin İlcinin islahatlarından narazı olan əvvəlki hərbi zadəganlar Əlaəddin İlciyə sui-qəsd təşkil etdilər. Onun islahatları isə ləğv olundu. Bundan sonra Dehli Sultanlığının tənəzzül dövrü başlandı. 1398-ci ildə Əmir Teymurun Hindistana yürüşü Şimali Hindistanın dərin iqtisadi böhranına səbəb oldu. Bu böhran nəticəsində Hind və müsəlman feodalları arasında mübarizə kəskinləşdi. Şimalda müsəlman əmirlər keçmiş nüfuzunu itirmişdi. Cənubda Hind raziləri möhkəmlənsə də, ölkəni birləşdirməyə hələ qadir deyildilər. Bu qrupların mübarizəsi Hindistan üçün yeni xarici müdaxilələr təhlükəsini yaradırdı. Dehli Sultanlığı feodal monarxiyası idi. Sultanlıq inzibati cəhətdən vilayətlərə, vilayətlər isə dairələrə bölünürdü. Dehli Sultanlığının idarə etmə sistemi. Sultan dövləti idarə edirdi. Baş vəzir, mülki və hərbi işlərə rəhbərlik edirdi. Vali, vilayətləri idarə edirdi. Rəis, dairələri idarə edirdi. Və nəhayət qazi, məhkəmə işlərində başçılıq edirdi. Dehli Sultanlığında mövcud olan torpaq mülkiyyət formaları. Dövlət torpaqları. Gəlirə xəzinəyə daxil olan torpaqlar idi. Dehli Sultanlığında əsas torpaq mülkiyyətçisi dövlət hesab olunurdu. Xas torpaqları. Sultan ailəsinə mənsub olan torpaqlar idi. İqta torpaqları. Türk mənşəli sərkərdə və məmurlara sultan tərəfindən verilən və sahibi zəmindar adlanan torpaqlar idi. Vəqf torpaqları. Məscidlər üçün sultan tərəfindən ayrılan torpaqlar idi. İcma torpaqları. İcmalara məxsus ümumi torpaqlar, otlaqlar, qəbristanlar və s. daxil idi. Böyük Moğol dövləti Daxili çəkişmələr və Əmir Teymurun yürüşləri dövlətin tənəzzülünə səbəb olmuşdu. 16-cı əsrin əvvəllərində Hindistanda vahid dövlət yox idi. Dehli Sultanlığı Hindistanın ən böyük dövləti olsa da feodal dağınıqlığı dövrünü yaşayırdı. Sonuncu Dehli Sultanı İbrahim Ludinin hakimiyyəti Bu dövrdə feodallar və əyanlara qarşı mübarizəyə başlanıldı. Bundan narahat olan həmin feodal əyanları kömək üçün Kabul hakimi Zahirəddin Babura müraciət etdilər. Zahirəddin Babur 1526-cı ilin iyunun 29-unda Panipat döyüşündə Dehli Sultanı İbrahim Ludini məğlub edərək Dehli Sultanlığını süquta uğratdı. Babur xan Aqra şəhərini tutdu. Babur şah həmçinin Hindistanda müsəlman türk mənşəli böyük Moğol dövlətini yaratdı. Sonralar Aqra şəhəri Moğol dövlətinin paytaxtı oldu. Sonra Babur şah Şimali Hindistanın əsas hissəsini tabe etdi.
Moğol imperatorluğu mərkəzləşdirilmiş dövlət idi. Babur Şahın hələ Moğol dövlətini yaratmamışdan əvvəl özünü babası Əmir Teymurun varisi elan etməsi və Hindistanın bir hissəsini ələ keçirməsi Dehli Sultanlığı ilə müharibəyə səbəb olmuşdu. Babur Şah Hindistan incilərinin yaradıcısı, sərkərdə, şair, bəstəkar, memar və xəttat olmuşdu. Moğol dövlətində mövcud olan torpaq mülkiyyət formaları. Dövlət torpaqları. Dövlətə məxsus torpaqlarda işğal olmuş bütün torpaqlar bura daxil edilirdi. Bu torpaqlar həm də xalisə adlanırdı. Cagir Moğol imperiyasında şərti torpaq mülkiyyət forması idi. Cagir torpaqları əsasən xalisədən verilirdi. Cagirdarların çoxu müsəlman idi. Zəmindar Dövlətə tabi edilmiş və xərac verən Hind knyazlarının şəxsi torpaqları idi. Soyurqal və mülk Sufi şeyxlərinin, müsəlman ruhallarının irsən keçən və vergidən azad olan torpaqları idi. Dehli sultanlarına fərqli olaraq böyük Moğol şahları İslam dinini zorla yaymırdılar. Babur şah ölkədə cizye vergisini ləğv etmişdi. Hindlər yüksək vəzifələrə xidmətə buraxılırdılar. Moğol dövlətinin qızıl əsri adlanan Əkbər şahın hakimiyyəti dövründə, Babur şahın dövründən başlayan Səfəvi və Osmanlı imperatorları ilə diplomatik əlaqələr davam etdirildi. Qucarat, Bengaliya, Kəşmir tutuldu və Şimali və Mərkəzi Hindistan, müasir Əfqanistan bir hissəsi tabi edildi. Moğol dövləti imperatorluğa çevrildi. Bütün ölkə üçün vahid qanunlar müəyyənləşdirildi. Ticarətin inkişafı və karvan yollarının mühafizəsi təmin edildi. İqtisadi münasibətlərdə sabitlik yaradıldı və vergi sistemi nizamlandı. Əkbər şahın vergi islahatı Bu islahatı əsasən məhsulun üstə biri pulla vergi kimi verilməli idi. Vergi yığılması imperatorun cagirdarlarına tapşırılmışdı. Cagirdara aiddir. İmperatorun etibarlı feodalları idilər, vergi yığılması onlara tapşırılmışdı. Yığdıqları vergilər hesabına muzlu qoşun və döyüş filləri saxlamalı idilər. Müstəqil hakimiyyət çevrilməməsi üçün onlara daimi torpaq verilmirdi. Əkbər şahdan sonra onun varisləri hakimiyyətlərini bütün Hindistana yaysa da tədricən cagirdarların dəyişdirilməsinin dayandırılması nəticəsində onların irsi torpaq sahiblərinə çevrilməsinə səbəb oldu. Nəticədə mərkəzi hakimiyyət zəiflədi və ölkədə yüzlərlə müstəqil hakimlər meydana gəldi. Və nəhayət 18-ci əsrdə böyük Moğol dövləti dağılmağa başladı. Thank you.